Salam Arif müəllim. Salam. Bugün burada muzey mərkəzində nə tədbirdir belə? Bugün muzey mərkəzində bizim gözəl dostumuz, sənətkarımız, xalq rəssamı Rafiq İsmayılovun 80 ilində həsr olunmuş bir qeyd olunur, məclis var. Bu məclis həmişə Mədəniyyət Nazirliyi bunu təşkil edir, yubiley. Makro yubileydir, böyük yubileydir, ancaq onun haqqında dostlar, çox səmimi bir məclis olacaq. Mən belə fikirləşirəm. Çox gözəl. Ona görə mən elə bilirəm ki, Rafiq müəllim bu kursa layiqdir. Çox, çox böyük əmək sərf edib, kino sahəsində, teatr sahəsində. Ancaq mən onun ikinci tərəfində bilirəm ki, o Azərbaycan miniatür sahəsində çox əziyyətlər çəkib və biz bir yerdə bəzi layihələri yerinə yetirmişik. Azərbaycan mədəniyyətində, təsviri sənətində miniatür üslubunun bir az müasirləşməsinə zəhmət çəkmişik. O ilə biz bir sərgi eləyirik Şərqdən Şərqə. Orada Rafiq İsmayılov, Altay Hacıyev mərhum, sonra Nüsrət Hacıyev, Orxan Hüseynov və mən 5 nəfər Şərqdən Şərqə elə bir adla elədi. Yəni Şərqdən Şərqə öz kökümüzə qayıtmaq. Azərbaycan Təbriz Miniatür Məktəbindən bəhrələnərək yeni əsərlər yaratmaq və gələcəkdə də Azərbaycan təsviri sənətinin yönünü bu yolda genişləndirmək. Niyə görə? Mən də indi siz öz bildiyiniz kimi sərgilərim çox olur. Avropada, Asiyada çox sərgi. Orada həmişə o maraq gətirir ki, bizim öz millətimizə aid olan məktəb onun ətrafında düşüncələr, eskizlər, əsərlər, ona görə həmişə maraqlı olur. Çünki biz Avropanı nətərdirlər, onlara baxmaq, öyrənmək öz yerində. Ancaq biz öz milli sənətimizi, milli kökümüzü unutmamalıyıq. Bu da bütün dünya üçün maraqlıdır. Bəli. O dünya üçün maraqlı olanda təbii ki, Azərbaycan incisənəti də öz yerini tutabilir dünyada. Yəni mən bu arada bəşkəkdaşımdır Rafiq İsmayılov. Çox fikirləşmişik, danışmışıq o ilə. Ona görə onun işlərinə də baxanda indi artıq o bir klassikadır. İndi cavanları istəyirik ki, bunlara baxsınlar. Çünki indiki elədiyi əsərlər cavanlarını görürsünüz, siz də baxırsınız. Ancaq üstdən çox yüngül gedirlər. Tarixdə xəbərlər yoxdur. Azərbaycan təsviri sənətinin tarixində xəbərlər yoxdur. Bax, bu məni biraz incidir bir rəssam kimi. Yəni, belə ola bilməz. Belə ola bilməz. Biz buna gərək gəncləri də yönəldik. Mən başa düşürəm, onlar eksperiment apararlar, dərs keçirlər, eləyirlər. Ancaq bu demək deyil ki, bütün şeyləri yaddan çıxardasan, ancaq Avropanın tör-törküntülərinə oxşayan rəsimlər eləyəsin. Mən sizə açıq danışıram. Yəni, mən ona qəti qarşıram. Mən istəyirəm ki, Rafiq kimi də sənətkarların yerini bilsinlər. Artıq klassik olan əsərlər. Qiymətini bilsinlər. Qiymətini bilsinlər. Qiymətdən başqa, onun o hərəkatının hərəkata çevirsinlər. Mən özüm də olmasam, cavanlardırsın. Bu hərəkata çevirməlidir ki, biz dünyada sağ o əsərlərlə öz Azərbaycan mədəniyyətini təbliğ eləyək, qoruyaq. Hətta mənim yadıma gəlir ki, Cənab Prezident Milli Konservatoriyanın açılışında bu şeyləri dedi. Biz Avropaya inteqrasiya edə bilərik. Ancaq biz bir balaca xalq, ancaq bizim böyük mədəniyyətimiz var. Bax, bu mədəniyyətimizi təbliğ eləməliyik, o da böyük müvəffəqiyyət qazanacaq. Mən sizə deyirəm, çünki bu Avropanın dalıcan epigonusu qaçmağı, onların da pis şeylərini eləmək, bir də cəmiyyət ayrıdır. Avropada məsələn başqa dəyərlər var. İndi biz o dəyərləri götürməliyik. Bizim mentalitimizə, bizim xalqımıza yaraşan bir şeydir. Yəni, bunlar hamısı mədəniyyətdə inəyirlər. İnsanlar eğer buna gəlsə, görərsən ki, hansı dəyərlər bugün lazımdır. Bu dəyərləri də tək Avropaya qaçmaqla, kəpənək taxmaqla bunlar iş deyil. Sənəti öyrənmək lazım, tariximizi öyrənmək lazım. O tarixi inkişaf etdirmək lazım ki, gələcəkdə bizi əvəz eləyən gənc rəssamlar, təsviri sənətin çox gözəl bizim təşəkkür tapmış təsviri sənətimiz var, müasir də var. Yəni, onun inkişafını biz mütləq nail olmalı. Ona görə bugün Rafiq müəllimin sərgisi, onun qeyd olunması, mən sanıram ki, çox məntiqli bir addır. Çox sağ olun. Bəli. Arif müəllim, bugün Azərbaycanda miniatür sənəti, o cümlədən kitab miniatürü hansı səviyyədədir? Mən sizə deyim də, indi bütün nəşriyyatda, bilirsiniz də, nəşriyyatda, bəli, özəl nəşriyyatdır. Və bunlar hamısı çox ucuz kompüter şeylərdən istifadə edirlər, illüstrasiyalar edirlər, nə edirlər. Yəni, bu da düzgün deyil. Mən müraciət eləmişəm, heç olmaz, deyirəm, bu
mən akademik dərs deyirəm, 5 il uşaqları öyrədirəm kitab qrafikası. Bunlar çıxıb gedirlər, iş tapmırlar özləri. Yəni, bunlara sifariş vermirlər. Bunlar da gedirlər başqa işlərlə, tort çəkirlər, neynirlər, yəni yaşamaq üçün iş görürlər. Ona görə mən istəyirəm, bu gəncləri biz hazırlayırıq. Onların içində çox istedadlı adamlar var. Bunlardan istifadə eləsinlər. Həmin o istifadə rəsimlər, illüstrasiyalar çəksin. Onda əmələ gələr ki, o miniatür anlar istifadə olunsun, yeni məsələlər yaransın. Məsələn, İran, Türkiyədə, İranda çox mənim çox xoşuma gəlir ki, o ənənən çox həm müasir miniatür anı işlədilər, həm də qədim. Bilirsiniz, biz indi o sosializm dövrünü uzaqlaşmışıq biz öz işimizdən. Sosializmə məşğul olmuşuq. Azərbaycan təsviri sənəti yaddan çıxır. Yəni, o mənada istərdim ki, zamanlara çox diqqət olsun, onlara sifariş versin. Mən elə bir azət edirəm nəşriyyatlara. Çox bütün qazanma adacı gelməsinlər, fikirləsinlər ki, bu kitab 500 dənə çıxsa 500 nəfər adam var, oxucu var. Yəni o rəsimləri görsün. Bax, bugünkü problemi budur. Miniatüran inkişafı. Bir də miniatüran birisi nədərdir? Azərbaycanda elə rəssamlar var ki, onların sərgilərini 4-5 nəfər, necə mən təşkil eləmədim, onların əsərlərini elə dünyada göstərmək lazım. Avropada ki, belə sərgilər var. Ancaq çox sərt heyif ki, başqa işlər yol açır Avropaya, orada da onu risk, çox da qiymətləndirmirlər. Çünki orada onların yaxşısını eləyirlər. Başa düşürsünüz. Bəli. Bir də onu deyim sizə ki, bir şey deyim. Siz gedirsiniz bağa, Azərbaycanda, Abşeronda, rayonda gedirsiniz, quzu kəsirsiniz, kabab yiyirsiniz, düzdür? Bəli. Ha, Fransada qurbağa yiyirlər, bunun fərqi olmalıdır ya, yox? Olmalıdır, əlbəttə. Mənim sözüm bu qədər. Çox sağ olun, Arif müəllim, sizə uğurlar.